Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız Xural qəzetinin baş redaktoru Əvəz Zeynalıdır. Əvəz bəy, xoş gəlmiş studiyamıza. Sağ olun, xoş gəlmiş. Salamlayırıq sizi. Əvəz bəylə biz Azərbaycandakı medianın durumu barəsində danışacağıq. Elə ilk belə başlayaq. Sizin baxışınızda necədir vəziyyət? Azərbaycandakı medianın vəziyyətini, mətbuatın vəziyyətini ifadə eləmək üçün bizim dilimizin, Azərbaycan dilinin resursları hal-hazırda kifayət eləmir. Yəni, çox pisdir desən, bu o qədər yetərli deyil. Fəlakətdir desən, yenə ehtiva eləmir. Dəhşətdir desən, yenə ehtiva eləmir. Rəhmətli Xəlil Rza unutur ki, o vaxtı 80-ci illərdə bir şeir yazmışdı. Orada o deyirdi ki, mətbuat çoxdan ölgün. Yəni, o vaxtı bilirsiniz ki, bu Dağlıq Qarabağ ətrafında mübarizələr o dərəcədə idi ki, Xan kəndində mitinglər gedirdi. Azərbaycanın müxtəlif yerlərində artıq mitinglər başlamışdı, amma bizim televiziyalar suskun idi. Qəzetlər heç də vermirdi. Hətta mərkəzi televiziyadan biz öyrənirdik Azərbaycanda nələr baş verib o vaxt Sovet İttifaqında. Vremya proqramında. Yəni, indi bizim vəziyyət, mətbuatın vəziyyəti təxminən o dövrə yaxınlaşır. İndi də biz böyük faciələrimizi, böyük fəlakətlərimizi kənardan öyrənirik. Reuters-dən öyrənirik. Deyək ki, Rusiya telekanallarından öyrənirik. Avropa telekanallarından öyrənirik. Yəni, mətbuat o həddədir ki, biz müstəqil olaraq hər hansı bir söz demək qabiliyyətini itirmişik, belə deyək. Ən yumşaq formada. Sərhədsiz Reportyorlar Təşkilatı illik hesabatını açıqladı və belə deyək, media azadlığı indeksini açıqladı və orada 180 ölkə arasında Azərbaycan 163-cü yerdə qərarlaşıb. Yəni, buradan da görünür ki, sizin dediklərinizdən də görünür və eyni zamanda buradan da görünür ki, həqiqətən də Azərbaycanda medianın durumu olduqca çətin vəziyyətdədir. Ancaq bununla razılaşmayanlar da var. Azərbaycan hökuməti Azərbaycanda söz azadlığının olduğunu iddia edir. Biz bu günlərdə müəyyən tədbirlərdə olduq, keçən dəfə də müəyyən tədbirlərdə olduq və bu vətəndaş cəmiyyətinin deyək ki, müəyyən dərəcədə qıpırdanması prosesləri baş verir. O tədbirlərdə də bunun şahidi olduq. Yəni, Azərbaycan hakimiyyəti, deyək ki, rejim o əzbərlədiyi, tutduğu klişələri tərk eləmir. Yəni, deyək ki, beynəlxalq təşkilatlar, deyək ki, Avropa qurumları, Avropa Parlamenti, Avropa Şurası, Avropa Birliyi, Avropa Məhkəməsi, Amerika, Dövlət Departamenti, yəni kim nə deyir, Kongres, bütün dünya ilə belə sərsəmcəsinə bir qarşı durma içindələr. O baxımdan bunlar elə gəlir ki, sərhədsiz reportyorların da analizləri yanlışdır, Human Rights Watch-un da analizləri yanlışdır, Amnesty International-in də, amma elə deyil. Dünənki və bugünlərdə açıqlanan o indeks çox biabırçıdır. Yəni, hətta orada Gürcistan 64-cü yerdədir, Ermənistan 74-cü yerdədir, hətta Belarusiya bizdən öndədir, 6 pildə bizdən öndədir, 157-ci yerdədir. Yəni, hətta bəyənmədiyimiz, diktator dediyimiz, o Sovetin qalıqları, feodal qalıqlar adlandırdığımız Lukashenkonun rejimi belə indi bizi ötüb keçib. Siyasi məhbus yoxdur, mətbuat da biraz özgürləşib, iləri gedib. Ermənistan bəyənmədiyimiz, deyək ki, sadəcə hərbi büdcəmizin Ermənistanın büdcəsindən çox olduğundan övündüyümüz, qürurlandığımız Ermənistan bərbat gündədir. Gürcistan demokratik islahatları da təbii ki, həmişə öndədir. Amma niyə olsun ki? Yəni, biz Cənubi Qafqazın ən böyük dövlətiyik. Bizim sərvətlərimiz Ermənistanla Gürcistanın ikisinin toplamında sərvətlərindən 10 dəfələrlə çoxdur. Bizim insanlarımızın arasında demokratiya meyil və deyək ki, fikir pluralizminə meyil onlardan daha çoxdur. Yəni, bizim həm də bu tarixi qədim ənənələrimizdə varaq. Yəni, demokratiya sadəcə Qərbin və Amerikanın məsələsi deyil ki, biz Dədə Qorqud boylarında demokratiyanın ünsürlərini görürük, amma ondan 600 il, 700 il, bəlkə 1000 il sonra Amerika dövləti yaranır. Yəni, demokratiya həm də bizim genimizdədir. O baxımdan Azərbaycanda mətbuatın vəziyyətinin hakimiyyət tərəfindən
yaxşıdır iddiasını ortaya koymaları çox acınacaqlıdır. Son illər mətbuat sahəsində atılan bütün addımlar fiyasko ilə nəticələnib. Yaradılan bütün qurumlar özünü doğrultmuyor. Məxsusən kütləvi informasiya vasitələri, dövlət dəstəyi fondu, məxsusən mətbuat şurası. Yəni bu qurumların yaradılmasından bəri nisbətən azadlığı olanların da azadlığı əlindən alınır. Yəni sanki dövlət bu qurumları azad mətbuatı boğmaq üçün ortadan qaldırıb və ortadakı mənzərə göz qabağındadır. Medianın bu vəziyyətdə olması, Əvəz bəy, sizin fikrinizcə kimə xidmət edir, kimə sərf edir? Azərbaycanın düşmənlərini, yəni Azərbaycanın dostu olan, bu dövlətin böyüməsini istəyən, bu dövlətin inkişaf eləməsini istəyən adam niyə medianın güclü olmasını istəməsin ki? Amerikanın qurucu dövlət başçılarından Thomas Jefferson'dan soruşurlar ki, ciddi narahatçılıq yaranır və qanun qəbul eləmək istəyirlər mətbuatın məhdudlaşmasına görə. Ondan soruşurlar münasibətini, o qəti şəkildə bildirir ki, biz dövlət təhlükəsizliyimizi özümüz qoruyarıq. Amerika qüdrətli dövlətdir. Amma mətbuata əsla və əsla məhdudiyyət gətirmək olmaz. Yəni, siz nəzərə alın ki, bunu 1700-cü illərdə Amerikanın qurucu dövlət başçılarından biri demişdi və o zamandan da onlar müstəqil media sahəsinə getdilər. Yəni, təsəvvür edin ki, Almaniya ilə Fransa müharibə aparır. Almaniya ilə Fransa. 400 ildir Almaniyanı birləşməyə qoymurlar. Bütün Avropa birləşib, Fransa, İngiltərə və digər qruplar, dövlətlər Almaniyanı bölünmüş halda da saxlamaq istəyirlər. 1870-ci il Alman-Fransız müharibələrindən sonra Bismarck görür ki, vəziyyət çox çətindir. Bismarck qalib gəlib, amma Bismarck bilir ki, fransızlar bunun əvəzinə çıxacaq və Almaniya bir daha birləşə bilməyəcək. Bismarck düşünür və Bismarck çıxışı müstəqil mətbuatda görür. İlk dəfə olaraq, ilk dəfə, o zamana qədər diplomatiyaların tarixində bağlanan anlaşmalarda kənara çıxmaq yox idi. Yəni, o anlaşmalar gizlidə qalır. Bismarck ilk dəfə olaraq fransızlarla bağlanan anlaşmaları müstəqil mediaya ötürür. Və Alman mediası Parislilərin, fransızların biabırçı sülh sazişini dərc eləyir və Paris ayağa qalxır, bir-birinə dəyir və hakimiyyətlər çevrilir. Yəni, fransızların başı qarışır və Bismarck Almaniyanı qurur. Demək istədiyim nədir? Mətbuat o qədər böyük, o qədər qüdrətli bir silahdır ki, o mətbuatı azad etməyincə dövlətlərin aqibəti qarantiyaya bağlanmaz. Yəni, və bütün, baxın, teologiya olan dövlətlərdə də, diktatorluqlarda da, hər yerdə, bütün zamanlarda mətbuata bir öncəlik tanınır. Çünki mətbuat görən gözdür. Yəni, Azərbaycanda müstəqil medianın olmasını istəməyən adamlara Azərbaycanın dostları demək olmaz. Yəni, bu mütləq dövlət təhlükəsizliyi məsələsidir. Və biz keçən il bir müharibə şəraiti yaşadıq, bu il bir müharibə şəraiti yaşadıq. Deyək ki, Xəzər dənizində onsaylı platformada yanğın oldu, digər böyük fəlakətlər yaşadıq. Amma biz vakum içindəyik, boşluq içindəyik. Biz heç bir doyurucu informasiya ala bilmirik. Amma baxın, Türkiyənin, deyək ki, İranın, Rusiyanın bəyəndiyimiz və bəyənmədiyimiz kanallarına ki, oralarda da demokratiya və söz azadlığı o qədər deyil. Amma adamlar dərhal hadisə baş verən kimi canlı yayından bağlanırlar və yer-göy bir-birinə qarışır. Bütün 80 milyon insan rahat oturur və doyur informasiyadan ki, aha, nə baş verir? Bugün İlqar Məmmədov Allah qapısını açdı. Gözləyirik ki, azadlanacaq. Gözləyirik. Əslində, bugün ölkədə İlqar Məmmədov çapında bir məhbusun, siyasi məhbusun azadlığa qovuşması məsələsi bütün xəbər proqramlarının baş xəbəri və canlı yayın olmalı idi. Bəli. Baxın, dünən Türkiyədə Ergenekon davasının, deyək ki, sanıqlarını təqsirləndirilən şəxsləri 250-dən çox adamı bəraət qərarı çıxıb. Bütün televiziyalar canlı yayında indiyirdi, çınlayırdı. Yəni, azad media məsələsi təkcə hansısa Əvəz Zeynalının, Kamran Mahmudovunun, kiminsə məsələsi deyil. Azad media birbaşa dövlət təhlükəsizliyi məsələsidir. Əgər Azərbaycan dövlət qüdrətli dövlət olacaqsa, bölgənin lideri olacaqsa, şərqin önəmli dövləti olacaqsa, dünya məsələlərində müəyyən iddialar ortaya qoyacaqsa, o mütləq yol azad mətbuatdan keçir. Bəs Azərbaycan mətbuatını bu səviyyəyə gətirib çıxardan kimlərdir, Əvəz bəy? Media nümayəndələri yoxsa hakimiyyət? Böyük ölçüdə hakimiyyətdir.
Çünkü Azərbaycan mediasının müstəqil nümunələri və alınmaz qalaları var idi. Son 15 il, son 20 il Azərbaycanın azad mediasının, Azərbaycan rejimindən mübarizəsi, belə deyək, savaşı gedir. Yəni, inanın ki, Azərbaycanda heç bir siyasi partiya, heç bir hərəkat, heç bir qeyri-hökumət təşkilatı, heç bir ictimai xadim, siyasi xadim media işçiləri qədər bu rejimlə vuruşmuyor. Hər zaman, bütün zamanlarda Azərbaycan mediası vuruşdu. Bütün zamanlarda Azərbaycan mediası həbs olundu. Bütün zamanlarda təzyiq Azərbaycan mediasına gəldi. Amma deyək ki... Amma istisna hallarda, Əvəz bəy. Ümumilikdə deməyək. Özünü satışa çıxardan jurnalistlər doldu. Ona gəldi. Yəni, bu bir rejim məsələsi. O ayrı məsələ. Amma bu yaxınlarda biz bir keçmiş yapıcıların birinlə bir müsahibə götürürdük. Mən ondan israrla soruşdum. Niyə belə olur, niyə filan kəsi də belə elərdiniz, filan kəsi də belə elərdiniz. O maraqlı bir ehtiraf elədi. Dedi ki, satılmayın. Satılmasınlar. Yəni, biz bunu belə istəyirik. Biz adamları almaq istəyirik. Adamlar da özünü... Öz tərəfimizə çəkmək istəyirik. Öz tərəfimizə çəkmək istəyirik. Adamlar da özünü təqdim edir. Yəni, həm Azərbaycan hakimiyyəti son dərəcə ağır baskılarla müstəqil medianın üzərinə gəldi. Bəli. Həm də bu səlib yürüşünün, deyək ki, bu güclü vuruşun qarşısında Azərbaycan mediası örgütlənə bilmədi, təşkilatlana bilmədi. Ayrı-ayrılıqda peylik saldılar və ayrı-ayrılıqda ələ keçirdilər. Birini müstəqil olaraq ələ keçirdilər, sanki müstəqil göründü. Və sonra qurumlaşma başladı və ən böyük fəlakət də Mətbuat Şurasının ətrafında yaradılan söhbətdən başladı. Yəni, mən o günlər çox yaxşı yadımda, təxminən 10 il keçim bu zamandan. Biz ilk günlərdən bu qurumun Azərbaycan mediasının müstəqilliyinə son verəcəyini, Azərbaycan mediasının müstəqil qələmlərini sındıracağı haqqında xəbərdarlıqlarımız elədik, gözləntilərimiz var idi və elə də oldu. Yəni, Mətbuat Şurası bir qrant təşkilatı olaraq yarandı. Azərbaycan mediasını ağ günə çıxaracaq iddiasından yaranmadı. Elə də müzakirələr oldu. Elə də yarım yaparaq müzakirələr apardılar. Özlərinə sərf edən insanları bir araya gətirdilər. Bizim indi medianın öncülərindən biri olan, keçmişdə müstəqil medianın kapitanlarından olan Rauf Arifoğlu bizə bir dəfə açıq şəkildə demişdi ki, Xurala müsahibəsində demişdi ki, media Mətbuat Şurası Əflatun Amaşov Heydər Əliyev ilə bizim ortaq projemiz idi. Yəni, hər kəs bir-birinə proje kimi baxdı. Bilirsinizmə? Hər kəs bir-birinə proje kimi baxdı və ortada gedən müstəqil mətbuat oldu. Bir də gözümüzü açdıq ki, artıq Azərbaycan mətbuatının alınmaz qaraları yavaş-yavaş mövqələrindən çəkilib. Əvvəlcə həddindən artıq çox idi müstəqil mətbuat, sonra barmaqla sayılacaq qədər oldu. İndi də demək olar ki, artıq bir əlin barmaqları da qalmayıb. Bəli. Hətta o müstəqil qalanlar da artıq marginallaşır, artıq radikallaşır, artıq media prinsiplərindən imtina etməyə məcbur edirlər adamı. Çünki bütün, deyək ki, media dövlət də qarışıq, şəbəkə bir insanın üstünə gəlirsə, artıq orada bəzən peşəkarlığın qaydaları pozulmalı olur. Çünki insan özünü müdafiə üçün artıq daha sərt retorikadan istifadə edir və bu da adamı harasa gətirir. Yəni, təkcə rejimi günahlandırmaq bu məsələdə o qədər də ədalətli olmaz. Təbii ki, bizim öndə gedən mətbu adamlarımız da bir-bir rejimlə anlaşdı, bizləri tək qoydu meydanın ortasında və bir də baxdıq ki, hər yer boşalıb. Son illərin, ümumiyyətlə, Azərbaycan mediasında son illərin analizini apardıqda çox maraqlı məqamlar ortalığa çıxır. Sizin dediklərinizlə yanaşı geniş, belə deyək, holdinglərin, media holdinglərin yaradılması sözsüz ki, hakimiyyət və yaxud da ki, ona xidmət edənlər tərəfindən və eyni zamanda da ən çox həbslərin olması. Yəni, Azərbaycan tarixində bu vaxta qədər, bu qədər jurnalistin həbs olunması və yaxud da həbsdə qalması olmayıb. Siz özünüz də həbsdə olmuşsunuz, sizdən əvvəl də həbsdə jurnalist var idi və bugün də həbsdə jurnalistlər var. Və bununla belə, hələ də belə deyək, bu siyahı uzana-uzana gedə bilər və ən azından bu belə bir gözlənti var, ən azından Meydan TV-yə qarşı açılmış cinayət işi bunu deməyə əsas verir. Siz nə düşünürsünüz? Bu bir maraqlı tarixi kəlam var. Müqəddəs yerlər boş qalmır. Yəni, mən elə hesab edirəm ki, indiki hazır ki, bizim rejim hakimiyyət durduqca, davam elədikcə, islahatlara getmədikcə, məsələlərə bu cür feodal yanaşdıqca bu problemlər davam edəcək. Yəni, dünən də, bugün də, sabah da
məhbəsdə jurnalistlər olacaq. Biz keyfiyyətcə və kəmiyyətcə dəyişmədik. Niyə bu hadisələr olur? Niyə bu həbslər olur? Çünki hər zaman siyasi məhbusların üstündən həm yerli təşkilatların, həm də beynəlxalq təşkilatların ciddi bazarlaşması mövzu bəhsidir. Yəni, bu mövzu sadəcə bir bucaqlı deyil. Yəni, içərdə qalan siyasi məhbuslar bunu tamamilə çırpaqlıq ilə hiss edir. İçərdə qalan siyasi məhbusun heç dədən xəbəri yoxdur. Eyni çətinliklər davam edir, eyni ağırlar var, amma deyək ki, bayırda tamam başqa-başqa məsələlər gedir. Məsələn, mən içərdə olanda mən işlədim ki, kimsə, deyək ki, kimlənsə diyaloga gedir və ad olur ki, siyasi məhbuslar orunda və mən 50 dəfə soruşurdum hamıdan ki, bizə deyiblərmi, yəni bizim adımızdan danışırlarsa, bizdən bir məsləhətləşiblərmi, belə bir əmrvaki şeylər baş verir. Bir dəfə Mətbuat Şurasının iclasında hörmətli Əli Həsənov, hörmətli Əfratun Amaşovdan soruşmuşdu ki, məşhur diyaloğu yəqin xatırlayırsınız, soruşmuşdu ki, bu maşınlar kimindir? Mətbuat Şurasının binasının qarşısında 100 minlik, 150 minlik. Əfratun Amaşov da demişdi ki, bizim redaktorların, o da gülmüşdü ki, və deyirsiniz ki, bizim vəziyyətimiz pisdir. Baxın, son illər, son 10 ildə Azərbaycan deyək ki, kütləvi informasiya vasitələrinə dəstək fonunun tərəfindən 85 milyon manata qədər kivə pul ayrılıb. Hansı peşəkarlıq əldə olunub? Hansı addım atılıb? Nə əldə olunub? Eyni qaydada demək, bütün satış məntəqələri ortadan qaldırılıb. Əldə yayım yox. Artıq yaxşı qəzeti çıxarıb satmağa ərazi yoxdur, satmağa adam yoxdur, satmağa mexanizm yoxdur. O vaxtlar mətbuat müstəqil olanda 50 min, 60 min, 70 min tirajlıq qəzetlər olanda ki, pul onda torba ilə gəlirdi qəzet redaksiyalarına, onda vəziyyət çox ağır idi. Hamı ehtiyac içində idi. Baxın, mətbuat müstəqil idi. Pul da torba ilə gəlirdi. Amma vəziyyət ağır idi. Niyə ağır idi? Çünki müstəqil medianın çox böyük də dərdləri var idi. Çox böyük yaxşı maaşlar verilirdi, yaxşı qanunlar verilirdi. Amma bununla bərabər çox sıxıntı var idi. Çox əzab çəkirdi media. İndi baxın. İndi kütləvi media yoxdur. Qəzet redaksiyalarına bir manat gəlmir. Yəni, oxucudan pul gəlmir. Amma qəzet redaksiyaları borluq içində itib batır. Amma o vaxtı ən yaxşı halda 06 Zaporoji sürən redaktorlar indi hamısı 100 min, 150 minlik maşınlar sürür. Bu medianın kəmiyyət göstəricisidir. Amma keyfiyyətcə həmin adamlar, həmin o dövrün 70 min, 80 min, 100 min tirajlı qəzetlərinin baş redaktorları bugün ağzını bıçaq kəsmir. Bugün onlar ən böyük iddia ilə balama ev alın maşınlar. Hamısında oğlu uşağı böyüyüb, uşağıma ev alın, o biri deyil, bir oğluma ev aldım. O biri müraciət edir ki, cənab prezident, mənim oğluma ev ver. Sonra cənab prezident sağ olsun, bunun oğluna ev verir. Sonra çıxır yazı yazır, həmin baş redaktor. Deyir ki, mənim cənab prezident, mənim şəhərin ən yaxşı yerində, ən yaxşı binasında, ən yaxşı mərtəbəsində mənim oğluma ev verdi. Niyə? Belə media olar mı? Niyə? Nə məqsədlə görürsən? Baş redaktorudur, Azərbaycan qəzetinin baş redaktorudur. Sadəcə məqsəd odur ki, mənim oğluma ev verir. Yəni, media artıq ev almaq, ev vermək, maşın almaq, maşın vermək, pul qazanmaq. Həm də hakimiyyətdən bir növ asılı vəziyyətə çevriliblər. Bir növ deyil, tam hakimiyyətin asılı vəziyyət də deyil. Buna əslində əfəndi köylə münasibətləri deyirlər. Yəni, Mirzə. Düşünün ki, təbii ki, Mirzə də biraz hörmətli sözdür. Yəni, o zaman Mirzənin də biraz hörməti olub. Mirzə yazan adam olub, Mirzə insanların dərdini yazıb. Hə, bunlar, dediyim kimi, əfəndi köylə münasibətləridir. Yəni, burada azadlıq ola bilməz ki, burada insanlara bir telefon zəngindən dediyimiz holdinglərin, qəzetlərinin saytlarının manşetindən yazı çıxarırlar. Belə bir şey mümkündür mü? Biz azadlıq nisbətən olan vaxtlarında da, bizim işlədiyimiz dövrlərdə də biz ümumiyyətlə üstümüzə ordu gələndə bir balaca informasiyanı çıxartmamışıq. Amma indi o qədər həyat norması olub ki, bunu da artıq qanılacaq bir halda deyil. Şərait dəyişməyincə, müstəqil medianın yaranacağı və boyatacağı şərait yaranmayınca belə də olacaq. Ona görə də bizim ağrılarımız hələ indən sonra başlayır. Yəni, mübarizə kim deyilsə başa çatıb, kim deyilsə deyək ki, hakimiyyət mübarizəni udub, bu doğru deyil. Mən elə hesab edirəm ki, sözü monopoliya almaq olmaz. Meydan TV məsələsinin üzərinə bir daha qayıtmaq istəyirdim. Nə düşünürsünüz? Tutalım ki, Meydan TV-nin hansısa bir əməkdaşlarını belə deyək də həbs etdilər. Nəyə nail olacaqlar bunun? Bu, məsələ bir şeydir. Bizi günün gün orta çağı
Deməli biz ölkənlə önəmli həftəlik qəzeti idik. Bəli. Ondan sonra gündəliyə keçdik. Bir ay içərisində ölkənin ən aparıcı qəzeti olduq. Və bir gün gəldilər səhər-səhər, deyək ki, bizim qəzeti möhürlədilər. Ondan sonra da bizim bütün avadanlıqlarımızı bir qaz ilə doldurdular, apardılar. Xatirimizdədir. Səhər gündəlik qəzeti, ölkənin ən popüler qəzeti idik. Axşam heç bir şey, sonra da ayın 28-də məni həbs elədilər. Böyük bir mərhələ başladı. İndi meydanın başında o qovğa var. Çox böyük bir Azərbaycan ictimai və müstəqil fikri və azad sözü üçün iş görən eyni zamanda bir Azərbaycan saatı var. Yəni, bunların üzərinə bütün total hücum gəlir. Bunların gücü haradandır? Bunların gücü xaricdə olmalarıdır. Yəni, kənardadır. Mənbə kənardadır. Ona görə dayandıra bilmirlər. Azərbaycanda olsaydı, onların hamısını çoxdan həbs eləyərdilər. İndi əlaç qalır Emin Millinin, Günel Mevludunun, Gəlmək Zahidin yaxınlarını həbs eləmək. Nəyisə dəyişərmi? Əsla dəyişməz. Baxın, Leyla Yunusu 274-cü maddə ilə, vətənə xəyanətlə, ömürlük həbs sanksiyasından, həbs edən hökumət bir ildən sonra onu buraxdı. Demək, siz bunu bacara bilmirsiniz. Heç olmasa dövlətin qanunlarını gözdən salmaq olmaz. Mən sizə tarixi bir misal deyim. Sokratı həbs edirlər və edam qərarı çıxır Sokrata. Platon da onun tələbəsidir. Platon biraz dəliqanlı olur. Adamlarını yığır, gəlir gecə Sokratı uğurlamağa hazırlayır. Sokrat aparmağa, qaçırmağa gəlir. Sokrat deyir, niyə gəlirsiniz? Deyir ki, sizi qaçırdaqda sizi sabah edam edəcək, amansız bir hökumətdir. Deyir, övladım, mən qaçsam, Afinanın qanunları gözdən düşməzmi? Məntiqin, alicənablığın, dövlətçiliyin zirvəsinə baxın. Hüquqda da bir Sokrat andı var, tibbdə Hippokrat andı olan kimi. Və Sokrat qaçmadı. Görüşdülər, öpüşdülər, ağlaşdılar. Bundan sonra da səhər edam elədilər. Biz Azərbaycan dövlətinin qanunlarını bu hala sala bilərikmi? Siz bugün tutursunuz, 7 il verirsiniz, 8 il verirsiniz, 9 il verirsiniz, bir ildən sonra buraxırsınız. Bu necə idarə etmək? Nail olduqları var. Nail ola bilmirlər. Nail olsaydılar, bu qədər... Bəziləri var ki, misal üçün, elə jurnalistlərdən misal çəkirəm, müəyyən müddət həbsə atdıqdan sonra və o həbsdən çıxdıqdan sonra bir növ bayaq dediyimiz hakimiyyətin mirzəsinə çevirilir. Əksəriyyəti. Amma misal üçün bir nümunə də var, hazırda mənim qarşımda oturub. Əvəz Zeynalı həbsdən əvvəl necə idisə, həbsdən sonra da biz onun davranışında bir başqa şey müşahidə etmirik və yaxud da ki, digər jurnalistlər var həbsə düşüb çıxmış. Onlar da yenə eyni necə edilərsə o formada da gelir. Amma bu bəlkə az da olsa bu nail olmalar onları ümidləndirir neysə. Təbii ki, o şübhəsiz. Dediyim kimi, həm nail olmalar var, həm satın almalar var, redaktorlar var. Deyək ki, ayda bir, mən vəkil tanıyıram ki, həbsdən çıxan redaktorların birinə, deyək ki, evini qanunləşdirməyə vaxt tapa bilmir. Mən bir dəfə dedim ki, qardaş, mən bu sənədləri çatdıra bilmirəm. Hər ay bir navastroka, hər ay bir navastroka. Yəni, olsun, Allah kimlə qazanır, ona belə 5 əllə də versin. Amma mən sizə bir şey deyim. Yəni, bu hakimiyyət bir şey də var. Bu hakimiyyət, mən o həbsxananı gördüm, deyək ki, o prosedurları keçdim. Bu hakimiyyət heç kim gəlir zorla satın da almır. Yəni, inanın, bəlkə psixoloji təsir olar, bəlkə qorxudalar, bəlkə müxtəlif təsirlər olar, hər kəs olduğu kimi bu olub. Amma möhkəm insan, deyək ki, biraz özünü saxlayan adam bu şeylərə getmirdi. Mən nəyi demək istəyirəm? Laf meydanı bağladım. Laf meydanın 5 jurnalistini həbs elədilər. Laf tutaq ki, Seymur Həzini həbs elədi. Nə dəyişdi ki? Azərbaycan saatı daha güclənib. Deyək ki, 10 min adam baxırsa, indi 100 min adam baxır. Meydan daha güclüdür, cinayət çaşırıb, daha güclənib. Xədicə İsmailda nə apardı ki bu hakimiyyət? Daha gücləndi. Mükafatlarının sayı 5 idi, indi oldu 25. İlqar Məmmədovda nə apardı? Heç bir şey. Çıxdı, bir hərəkatın lideri olaraq işinə davam edəcək. Və hakimiyyətin qabağından bir nəfər qaçırsa, 10 insan cücərir. Baxın, bir müsbət nümunə yüzlərlə adam deməkdir. Bir satılan adam da eyni zamanda o yüzlərlə adamın olan nifrətidir. Ona görə də həm də bunu bizə belə təqdim edirlər. Bizə təqdim edirlər. Görürsünüz, biz filan kəsi də aldıq. Amma biz media müstəqilliyini əldə edəndən sonra... Həm də bir görüntü yaradırlar, Əvəz Bey. Baxın, bizə işləyən jurnalistlər necə yaşayır, siz necə yaşayırsınız? Təbii ki, bu həyat məsələsidir, yaşamaq məsələsidir. Olur, insanların yaxın adamları da itiraz edir. Deyirlər, nə qədər bu vaxta qədər yaşayır. Yoxdur mu bizdə? Hamımızda vardır. Yəni, hakimiyyət baş gəlmək Zahidin üstünə getdi. Yaxın adamların ailəsinin üzünə qoydu. Deyək ki, Emin Millinin qoydu. Yəni, heç kim qəhrəmanlıq eləməsin ki, yox, mənim üzümə qoya bilməzlər. Hər kəs də ola bilər, çünki hər kəsin ehtiyacı var. Amma baxır, durumu qiymətləndirib,
bu millətin dərdlərinə tərcüman olmaq tamam ayrı bir məsələdir. Amma bugün deyək ki, o dünya malına tamah salıb ideyalardan imtina etmək tamam ayrı bir məsələdir. Hamı yaxşı yaşamaq istəyir, hamı istəyir ev olsun, hamı istəyir maşın olsun. Amma inanın ki, bunları halal da, normal da, normal yolla da, mövqeyini dəyişmədən də əldə eləmək olar. Mediyadan söz düşmüşkən, ötən gün Prezident bir sərəncam da imzaladı. Milli Tele Radio Şurasına istənilən radio və televiziya kanalını bağlamaq səlahiyyəti verdi məhkəmənin qərarı olmadan. Sizcə bu nəyə hesablanmış addımdır? Bu addım biraz, mən də sosial şəbəkələrdə müzakirələri oxudum, eşitdim. Yəni, bu bir təəccüblü bir şey yoxdur. Yəni, onsuz da məhkəmə bunu eləyirdi. Bunlar istəyəndə 25 qərarı bir gündə məhkəmədən çıxarda bilirlər. İkincisi, bunlar qəzetlərdə zaten bunu tətbiqatdan keçirmişdilər. Heç bir qəzet mətbuat deyək ki, məhkəmə qərarına bağlanmayıb ki. Prezident aparatının bir məmuru 5 mətbəyənin deyək ki, direktoruna zəng edir ki, qəzetə vurmuyor, vəssalam, qəzet bağlandı. İndi də bu Milli Televiziya və Radio Şurası elədi. Sadəcə o bizim gözləntilərimiz var hansısa bir islahat. Görünür ki, biz çox optimistik. Bəzi adamları buraxmaq, bəzi məsələlərdə yumşalmaq görünür ki, könüllü deyil. Yəni, bunun hamısı həm də zorəndir. Zorən olduğuna görə, görünən tərəfdə bir yumşalma eləyib, amma görünməyən tərəfdə arxada yenidən sərtləşmələr davam edir. Məncə, bu çox uzun sürməməlidir, sürməyəcək. Hələ də Azərbaycan mediasında doğru media üçün, müstəqil media üçün külünk vuranlar var, az da olsa. Bayaq, siz də dediniz, az da olsa var. Gələcəyə necə təsəvvür edirsiniz, Əvəz bəy? Mən həmişə optimistəm, həmişə likvinəm. Mən elə hesab edirəm, Azərbaycan mətbuatında monopoliya alınmayacaq. Azərbaycanda yüzlərlə, minlərlə azad media üçün yanan qələmlər var. İnanın ki, bugün azad media üçün şərait yaransın, həmin o yekə holdinglər var, onlar sabah qapısını bağlayıb çıxıb girəcəklər o yığdıqlar pulları yeməyə. Yəni, Azərbaycan mediası. Həmin o holdinglərdə işləyən bizim həmkarlarımız da hamısı azaddır. Sadəcə onlar müəyyən dərəcədə vəziyyətin ağırlığı altında müəyyən dərəcədə keçim ağrısınla yaşayırlar. Amma bu uşaqların hamısını siz də tanıyırsınız, mən də tanıyıram. Hamının içində böyük bir özgürlük abidəsi var. Yetər ki, o şərait yaransın. Təşəkkürümü bildirəm, Əvəz bəy. Studiyamıza gəldiyiniz üçün və sualları cavablandırdığınız üçün elə bu optimist notlarla da istəyirəm verilişimizi bitirək. Ümid verək insanlarımıza, eyni zamanda tamaşaçılarımıza da. Aktual verilişin bugünkü qonağı Xural qəzetinin baş redaktoru Əvəz Zeynallı idi. Aktual verilişi burada işini yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın.